Hər vaxtınız xeyir. Bütün Facebook izləyicilərini salamlayıram. Mərkəzi Gömlük Ospedalının Facebook səhifəsindən canlı yayımdayıq. Hal-hazırda və mövzumuz uşaqlarda yadsim aspirasiyasıdır. Nəyə görə bu mövzunu seçdik? Çünki biliriki, yadsim aspirasiyaları uşaqlarda e, letallıq faizi çox yüksəkdir və anidən uşağın həyatını itirməsinə səbəb ola bilər. Buna görə çalışacağam ki, bu mövzu ətrafında ə, geniş məlumat verim və yad cisim aspirasiyası nədir, müdaxilə hansı şəkildə olmalıdır, ə, valideynlər necə bilməlidir ki, uşaqlarda belə bir problem var, nə zaman şübhələnməlidirlər, lazım gəldiyi zaman ilk yardım hansı şəkildə olmalıdır və eyni zamanda cərrahı olaraq, yəni biz həkimlər hansı müdaxilələr edirik, ümumiyyətlə yad cisim bediyimiz bu cisimlər nələrdir? Uşaqlar hansı yaşlarda bunu daha çox aspirə edirlər? Bu haqqda ətraflı məlumat verməyə çalışacağam. Ümumiyyətlə yad cisim aspirasiyası hər hansı bir yad cismin adından bəlli olduğu kimi, uşaqların tənəffüs yoluna düşərək burada keçilməz, yəni hava keçməsinə maneəsilik yaratması və uşağın anidən tənəffüs probleminin ortaya çıxması ilə müşahidə olunan bir problemdir. Adətən deyirik ki, ölçüsü 4 sm-dən kiçik olan hər hansı bir eee oyuncaq parçası ola bilər, qida ola bilər. Bunlar bizim e, uşaqlarla, uşaqların yaxınında, yaxınlığında olduğuna və oynadıqları bir e, oyuncaq parçası olduğu zaman, əgər 4 sm-dan kiçiksə, uşaqlar bunu adətən bilirik ki, tanımaq istədikləri şey, burunlarına, ağızlarına qoya bilirlər və bu aspirasiya riskini artırmış olur. Ona görə çalışmalıyıq ki, 5 yaşından kiçik uşaqlarda bu məsələləri nəzərə alağ və e, yad cisim aspirasiyası riski olan əşyaları, qidaları uşaqlardan uzaq tutaq. Nədir yad cisim? Uşaqlar hansı yad cisimləri aspirə edir? Bunlar adətən bizim hamımızın bildiyimiz çərəzlər dediyimiz qoz, fındıq, badam, e, müxtəlif e, meyvə quruları və yaxud e, çeyirdəklər ola bilər ki, bu e, qar yəni hər hansı bir ə meyvənin çəyirdəyi ola bilər. Bundan başqa günəbaxan çəyirdəyi, ən çox istifadə olunan, evlərdə istifadə olunan günəbaxan çəyirdəyi ola bilər. Başqa zeytunun çəyirdəyi ola bilər. Qarğıdalı kimi bildiyimiz Mısır kimi tanınan bir qida ola bilər ki, bu da aspirasiyaya səbəb ola bilər. Qeyri-qida mənşəli nələr ola bilər ki? Qeyri-qida mənşəli kiçik, yuvarlaq oyuncaq parçaları ola bilər. Yoxdur, az öncə qeyd etdiyim kimi, ölk öl kiçik ölçülü oyuncaq hissələri, yəni xüsusilə 4 santimdən kiçik oyuncaq hissələrini uşaqlar maraqlı gələn hər hansı bir şeyə, dediyim kimi, ağızlarına və burunlarına qoymağa çalışırlar və bu aspirasiyaya səbəb ola bilər. Bundan başqa normalda uşaqlara biz bilirik ki, meyvə bəlli bir aylardan sonra püre şəklində verilə bilər ancaq bəzi hallarda uşaqların əllə bütün şəkildə və ya parça şəklində meyvə verildiyi zaman kiçik hissələrini uşaqlar tam ağızlarına çeynə bilmədiyi üçün aspirə edə bilərlər ki, bu da tələffüqə yaratmış ola bilər. Yuvarlaq şəkərlər, kiçik sərt şəkildə olan şəkərlər də uşaqların aspirasiyasına, tənəffüs yoluna düşüb anidən boğulmasına səbəb ola bilər. Ya disim aspirasiyalarında hekayələr adətən klassik olur və bir-birinə bənzər olur. Bizə müraciət edildiyi zaman həkim mənim uşağım oynayırdı və yaxud hər hansı bir yemək yeyirdi, anidən öskürməyə başladı və rəngi göyərdi. Mən əlimi onun ağzına, barmağımı ağzına saldım, bir şeylər çıxartmağa çalışdım, sonra kürəyinə vurdum. Uşağın rəngi biraz düzəldi, amma indi bir səs eşidirəm. Uşaq nəfəs alıb verdiyi zaman bir səs eşidirəm. Hekayələrin adətən əksəriyyəti bu şəkildə olur. Və e, tibbi bilgi bu şəkildədir ki, əgər bu ananın sadəcə bu anamnezlə bizə müraciət olunduğu zaman heç bir funksional və laborator müayinə etmədən sadəcə bu anamnez üzərindən araşdırma aparıb yəni bronxoskopiya edilərsə e, 90%-ə qədər diaqnoz təsdiqlə öz təsdiqini tapmış olur. Yəni yadsim aşkarlanmış olur. Bunu da qeyd etməliyəm ki, yatçım aspirasiyasına görə hər il dünyada yüzlərlə uşaq həyatını itirir və bu çox e, acınacaqlı bir vəziyyətdir. Xüsusilə inkişaf etməmiş ölkələrdə bu problem daha qəvarlıq şəkildə olur. Amerikada ani uşaq ölümlərinin 5-ci ən sıx səbəbi yatçım aspirasiyalarıdır və bu da yüksək göstəricidir. Bronqoskop kəşf olunmadan öncə 4 uşaqdan biri həyatını itirirdisə, bu rəqəm hal-hazırda daha kiçilmişdir. Ancaq e, mən bəs etdiyim rəqəm Amerikadadır, amma e, səhiyyə sistemi tam formalaşmamış ölkələrdə, xüsusilə məsələn, Afrika ölkələrində, e, bəzi Afrika ölkələrində hər il yüzlərlə uşaq yazıçm aspirasiyasından, hətta diaqnoz qoyulmadan belə, e, yazıçm aspirasiyasından həyatını itirir. Bu məsələ ona görə çox önəmli bir məsələdir və situasiya necə olur? Adətən evdə bir uşaq oldu o zaman O uşaq e, kiçik uşağa bir yadsin verə bilər, qida verə bilər. E, yaxud uşaq özü oynadığı zaman kiçik bir oyuncaq parçasını götürüb ağzına qoyub aspirə edə bilər. Yemək yədiyi sırada bu baş verə bilər, kiçik bir ət parçasını aspirə edə bilər, e, qidanın içərisindəki kiçik bir sümük parçasını aspirə edə bilər e, və çərəzləri aspirə edə bilər. İşte biz nəyi görürük? Valideyn nəyə görə bilər? Bu çox əhəmilidir. Əgər biz baxırıqsa, uşaqda anidən öskürmə, göyərmə, belə bir şey oldu, ağlımıza ilk gələcək şey yaddisim aspirasiyasıdır. Və burada ən yanlış şeylərdən biri əli barmağı uşağın ağzına ə, soxaraq oradan bir şey çıxartmağa çalışmaqdır. Bu tamamilə yanlış bir addımdır. Çünki əgər ağız boşluğunda, yəni bronx ətrafında bir yaddisim varsa, biz görm görmədən, bilmədən barmağımızla o ya cismi uşağın tənəffüs yoluna itmiş ola bilər ki, bu da uşağın bolmağın səbəbi ola bilər. Burada ən önəmli şey nədir? Əgər uşaq nəfəs alıb verə bilirsə və 4-5 yaşındadırsa, danışa bilirsə, şikayətini deyə bilirsə və nəfəs alıb verdiyini görürsünüzsə, bu zaman etməyiniz gərəkən şey uşağı təcili olaraq bronxoskopiya olan bir mərkəzə aparmaqdır. Yox, əgər görürüksə, uşaq nəfəs ala bilmir və həqiqətən boğulur rəngi göyərir və heç nəfəs almır və özünü ifadə edə bilmir. Bu zaman Heimlik manevrası deyilən bir manevra var və bu manevranın düzgün bir şəkildə icra edildiyi zaman çox uşağa həyat qurtarıcı olaraq həyat qurtarıcı rolu vardır. Nədən ibarətdir Heimlik manevrası? Dəyiyim ki, əgər uşağın həqiqətən nəfəs ala bilmədiyini fərq edirsinizsə, o zaman deyilir ki, 1-2 yaş ətrafında olan bir uşaqdırsa, ə uşağı üz üstə ə, diz üzərinə qoyub iki kürək sümüyünün ə, orta hissəsinə əlimizlə ə, 4 5 6 dəfə təzyiqlə sıxmaq lazımdır və bu bu zaman buradakı əsas məqsəd döş qəfəsi daxilində təzyiqi artırıb eyni zamanda yağ disimin bronxdan xaric olmasını təmin etməkdir. Əgər ə, Bu 4-5 dəfə etdiniz. Əgər yenə nəfəs almadığını görürsünüzsə, uşağı tərsinə çevirib, yəni üzü yuxarı baxacaq şəkildə çevirib, yenə eyni manevranı edə bilərsiniz. Yenə nəfəs almırsa, hətta ürək masajı belə oluna bilər. Ancaq burada da yanlış bir anlaşılma olmamalıdır. Yəni gərəksiz yerə bu manevranı etmək uşağa zərər verə bilər. Bu necə olur? Əgər məsələn, mən bu fikri söylədim, hər hansı bir Aspirasiy şübhəsi olduğu zaman uşaq normal nəfəs alıb verə bilər, amma xırıltılı nəfəs alır və ya səsi eşidilir. Yenə valideyn hemlik manevrası ilə etməyə çalışarsa və ya uşaq baxıcısı bunu etməyə çalışarsa, o zaman tənəffüs yoluna düşmüş və ya distal bronxlarda, yəni ağciyər bronqların aşağı hissələrində olan yad cismi biz təzyiqlə yerini dəyişdirərək ana tənəffüs yoluna gəlib Tənəffüs yolunu tam qapayıb anidən uşağın nəfəsinin dayanmasına səbəb ola bilərik. Ona görə hər e, yatçı aspirasiyasında himlik manevrəsi tətbiq olunmamalıdır. Burada çox diqqət etmək lazımdır. Yatçı aspirasiyalarında biz həkimlər nə edirik? E, bizə ümumiyyətlə xəstələr təcili gələ bilər, yəni e, Hemodinamik olaraq instabil qala bilərlər ki, nəfəs ala bilmirlər, həqiqətən boğulurlar. Bu zaman heç bir funksional müayinə etmədən, heç bir laboratoriya müayinə etmədən biz dərhal o uşağı əməliyyatxanağa aparıb anesteziya edib təcili şəkildə rigid bronkoskop dediyimiz, yəni metal bir boru kameralı boru vasitəsilə tənəffüs yollarına girib o yad cismi çıxartmağa çalışırıq. İkinci situasiya uşaq nəfəs alıb verərkən səsi eşidilir, ancaq anamnez var, yəni uşağın Ərar səbir oyuncaq parçası ilə oynayarkən yaxud qida qəbul edərkən anidən öskürdüyünü ailə qeyd edir və bu zaman uşaq əgər stabildirsə bir az yerin rentgenoloji müayinəsini edirik. Etməkdə əsas məqsədimiz burada əgər aspiredilən ya cisim sərt kənarlı olarsa bəzən kiçik bronxları və ya ana bronxu zədəleyib havanın bronx kənarına çıxmasına, yəni pnevmotoks dediyimiz bir klinik vəziyyətə səbəb ola bilər. Ona görə rentgenoji müayinədə bunu edirik. Eyni zamanda yad cisim olan ağciyər tərəfində hava girib xarici ola bilmədi üçün e, hava artışı olduğu üçün bir havalanma fərqi görünə bilər. Amma bu hər zaman keçərlidir deyil. E, yad cisim əsas bronxun içərisində isə bu havalanma fərqi olmayada bilər. Amma bu müayinəni əgər stabil xəstədirsə mütləq edirik. Bəzən xronikləşmiş yad cisim aspirasiyası olur. Bu necə olur? E, belə bir hekayə üzərinə Veyə halda bilinməyən bir anamnez olur ki, heç ə, uşağın keçməyən ağciyər infeksiyaları olur. Yəni pnemoniyalar olur. E, heç bir səbəb aşkarlana bilmir. Bu aylarca davam edir. Bu zaman ağciyərlərin tomoqrafiya müayinəsi oluna bilər və ya burada yad cisim görülmədə bilər. Bu zaman diaqnostik bronkoskopiya oluna bilər. Və xatırlatmaq istəyirəm ki, əgər yad cisim həqiqətən varsa və o çıxarılmazsa, Yerləşdiyi hissədə fibrozis dediyimiz problem yaradıb, həmin hissənin bronxunun daralmasına və o bronxun alt hissəsində olan alveolar parenximasının fəaliyyətini dayandırmasına qədər gətirib çıxara bilər. Yatsım aspirasiyalarını biz ən çox 1 yaş 1 yaşa qədər uşaqlarda, yəni sıxlığı ən çox 1 yaşa qədər uşaqlarda görürük. Belə ki, 1 yaşa qədər uşaqlarda yatsım aspirasiyasının olma faizi 60%-dir. 1-3 yaş arasında bu rəqəm təxminən 20% böyüyərək 80%-ə çatır və 3-5 yaş arasında bu rəqəm 15% böyüyərək təxminən 95%-ə çatır. Yəni bu o deməkdir ki, yat siması prasiyaları uşaqlarda 95%-ə qədəri 5 yaşından kiçik uşaqlarda olur. Və bunun əsas səbəblərindən biri də birincisi uşaqların anatomik olaraq bronqlarının ə e, diametrinin kiçik olmasıdır. Onların bronxləri e, kiçik barmaqlarının e, ən kiçik barmaqlarının diametri qədərdir. Yəni ora hər hansı bir yad cisim düşdüyü zaman buradan xaric olması çox çətin olur. İkincisi isə uşaqlar yad cisimlərini aspirasiya, aspir etdikləri zaman e, problemin fərqinə vara bilmirlər. Yəni nə baş verdiyini bilmirlər və ona görə də düşüncəli bir şəkildə mən öskürüm, bu yad cismi çıxarmağa çalışım üçüncüsü olmur. Ona görə ə, daha çox bizə klinik olaraq bu yaş qrupunda uşaqlar müraciət edir, yəni gətirilir. Mənim ə, verəcəyim ən böyük ə, mesaj ə, valideynlərə və uşaq baxıcılarına. Birincisi uşaqların zaten indiki qidaların əksəriyyətinin üzərində uşaqlardan uzaq tutulması haqqında məlumat verilir və 5 yaşından kiçik əgər evdə uşaq varsa, o zaman çərəzləri xüsusilə kiçik oyuncaq parçalarını, o hissəciklər olan oyuncaqları uşaqlardan uzaq tutmaq lazımdır və ya uşaqların həmin qidaları uşaqların əli çatmayacağı bir yerdə tutmaq lazımdır və eyni zamanda az öncə bəhs etdiyim aspirasiya zamanı tənəffüs dayanmasını fərq etdiyi zaman hemlik manevrasını ən azından tətbiq etmə kimi bir bacarın olması əhəmilidir. Diqqətinizə görə təşəkkür edirəm. Suallarınızı Facebook səhifəmizə ünvanlandıra bilərsiniz. Mən çalışacağam ki, bu suallara, verilən suallara ətraflı bir şəkildə cavab verim. Sağ olun.